dünyada popüler idman növlərinə voleybola her zaman maraq getdikcə artmışdır və her zaman da artmağa devam edir. Azərbaycanda bu idman növünə həmişə maraq olub, vaxtlarından indiyə qədər. İndi isə Azərbaycan komandası haqqında qazandığı möhtəşəm qələbə haqqında qısa bir video rolikimiz var, ona baxaq. Referi isə Bayram Dikməntəpə, Türkiyə təmsilçisi. Alina Rəhimova da Aksananın əvəzinə meydançaya daxil olur. Anikoğlu, Tomkom, Anikoğlu Azərreyl öndə deyənə, 29-28. Set point Azərreyldə. Natalya Hanikoğlu, Azərreylin kapitanı. Kristin Richards, Kelcibekova ve Azərreyl bu setin galibi dövməsi tamaşaçılar. Nəhayət ilk setin galibi müəyyənləşdi. 30-28 Azərreyl. Ümumi hesab bərabərdir 1-1. 2011-ci il mövsümündə bu da Azərreylin qələbəsi. 25-17 hesabı qeyd alındı. 3-1 hesabı ilə Azərreyl. Bu oyunda da qalib gəldi. Necə ki, Martin 29-unda ilk qarşıtmada qələbə qazanmışdı. Böyük sevinç var Azərreyl tərəfində. Azərreyl olmalıydı. Bu dəqiq idi. Çünki finalda iki Azərbaycan komandası qarşılaşırdı. Amma daha güclü olan tərəf Azərreyl olur ki, bunun da öhdəsindən maksimum 3 komandamız necə möhtəşəm nəticə göstərdi. Bu mövsüm qabulu bir daha sübut etdi. Çoxları gözləyirdi ki, qızıl set oynanılacaq bu qarşılaşmada. Amma bu belə olmadı. Bu arenada Azərreyl Uralışqanı 3 hesabı ilə məğlub etdikdən sonra cavab maçında 3-1 hesablı qələbəyə sevindi və finala yüksəldi. Finalda isə Lokomotiv idi. Lokomotiv ikinci sonun da oyununu füzülə qeyd etmək lazımdır. Görüş ərzində çox gözəl oyunu maaş etdirdi. Alqışlarla qarşılayır cənab prezident və xanımı Mehriban Əliyevanı. Mükafatlandırma mərasimində yaxından iştirak edəcək. Cənab prezident. Final oyununun iştirakçılarını salamlayır. Onları bu gözəl oyun münasibəti ilə təbrik edir. Əvvəlcə Lokomotiv voleybolçuları məşqçilər heyətindən başladı. Daha sonra isə Azərreyl voleybolçuları ilə olacaq. Beləliklə, bugünkü final oyununun ən yaxşı oyuncusu müəyyən olunub. Azərreyl komandası. Ən yaxşı oyuncu Azərbaycan yığma komandası. Valeriya Karatenko. Valeriya Karatenko. Ən yaxşı oyuncu. Final görüşünün ən yaxşı oyuncusu Valeriya Karatenko. Mərkəzə dəvət olunur. Cənab prezident Karatenkanı təbrik edir bu münasibətlə. Və xüsusi mükafat. Teknik nümayəndəsi Yaril Manuel təqdim edir. The award presented by CV supervisor Yaril Manuel. Və çağırış kuboku yarışlarının final komandanın prezidenti Cavid Qurbanov. Baş məşqçi Vüqar Əliyev. Milli Olimpiya Komitəsinin prezidenti və Respublikamızın prezidenti Cənab İlham Əliyev kuboku Natalya Hanikoğluna təqdim edir. Komanda üzvlərinə qızıl medallar təqdim olunur. Azərreyl komandasının voleybolçularını qələbə münasibəti ilə təbrik edir prezident. Həmçinin Beynəlxalq Voleybol Konfederasiyasının vitse prezidenti
Manu Sturman da mükafatlandırma mərasiminde iştirak edir. O da şəxsən özü voleybolçuları təbrik edir. Fəxri kürsünün Fəxri kürsüyə qalxır Azərel komandası. Bütün alqışlar, bu alqışlar isə Azərelə ünvanlanıb. Faik Qarayev medalları təqdim edir. Azərbaycan oyunçularına çok güzel görüntü var Sərəcik Olimpiya mərkəzində. Respublikasının əməkdar məşqçisi, əməkdar bədən tərbiyəsi və idman xadimi, Azərbaycan Voleybol Federasiyasının vitse prezidenti, Azərbaycan yığmasının baş məşqçisi Faik Qarayev təqdim edir. Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyeva Azərbaycan oyunçularına öz təbriklərini çatdırır. Çağrış Kubok'un galibi Azerrey, Azerbaycan. Winner team Azerrey, Azerbaycan. Voleybolçuların boyunlarından atdı. Qızıl medallarla yanaşır. Orada da güzel görüntüler. Resmin. Voleybolun inkişafındaki hizmetlerine göre Azerbaycan Federasyasının kubokunu təqdim edir. Ve Avropa Voleybol Konfederasyasının vitse prezidenti Banu Sturman. Tabii ki eşitliyiz. Ülke voleybol maçı hizmetlerine göre Azerbaycan Respublikası Milli Olimpiya Komitesinin prezidenti ve Respublikamızın prezidenti Cənab İlham Əliyevə qurumun kubokunu təqdim etdi şəxsən. Biz de təbrik edirik hörmətli tamaşaçılar, həm qalibi, həm də gümüş medalların sahiblərini. Belə bir möhtəşəm sonluq. Biz de artık yavaş yavaş reportajımızı yekunlaştıra bilərik, hörmətli tamaşaçılar. Möhtəşəm qələbə münasibətilə Azərbaycan komandasını bir də təbrik edirik. İndi isə universitetimizin idman şöbəsi tərəfindən təşkil olunan və bu il 5-cisi keçirilən tələbə dərnəkləri arasında mini futbol turniri mükafatlandırma mərasimi üçün sözü universitetimizin Səhiyyə, Mədəniyyət və İdman İdarəsinin müdürü Musa Turmuşa verir. Turnuvamızda öncelikle ikinci olmuş takımın oyuncularını buraya çağıracağım. İkinci yere çıkmış Sənaye Mühendisliği Grubu Derneği komandasının tələbələri buraya davet edilir. Medallarını takdim etmek için üniversitemizde
hazır değil. Tamamlasın baş meclisi Ünver Meliye Bey'le Ayşe Yeğen'le. Bu oyuncularımıza da